Diri Baba türbəsində kim dəfn olunub? 15-ci əsrin memarlıq nümunəsi olan Diri Baba türbəsi Qobustan rayonunun Mərəzə kəndində yerləşir. Türbə haqqında yerli cəmaət arasında müxtəlif rəvayətlər gəzir. Rəvayətlərdən birinə görə türbədə Sufi şeyxi Baba dəfn edilib. Son günlərini hücrəyə çəkilib ibadətlə keçirən şeyx müqəddəs kitabdan ilahi kəlamlar oxuyarkən vəfat edib. Müridləri bir neçə gün sonra şeyx Babanın dünyasını dəyişdiyini biliblər. Onu həmin günlərdə diri zənn etdiklərindən qəbri üzərində tikilən türbəyə Diri Baba türbəsi deyiblər. Digər mülahizəyə görə türbədə Şeyx İbrahim Xəlilullahın dövründə yaşamış birinin dəfn olunduğu ehtimal edilir. Rəvayətə görə şahın dövründə yaşamış Şeyx Məhəmməd adlı şəxs burada ibadət edib. O ibadət zamanı səcdədə dünyasını dəyişib. Meyti 300 il çürüməyib. Sovet ensiklopediyasında isə qeyd olunur ki, mağarada Diri Baba türbəsinin memarı bastırılıb. Əsrlərdir haqqında əfsanələr dolaşan bu müqəddəs ziyarətgahın sirri hələ də açılmamış olaraq qalır.